Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otağa düzəlmə mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Heydər Əliyev prospektinin kənarında. Sol tərəfdə mənzilin sanitar qovşağı yerləşir. Mənzil yeni təmirdən çıxıb, yaşayış olmayıb. Ümumi sahəsi 59 kvadrat metrdir. Tam yaşayışlı, qazlı kupçalı binada yerləşir. Burada mənzilin yataq otağı yerləşir. Mənzilin döşəməsi parketdir. Yataq otağından balkona çıxış var. Binada qaz su işıq fasiləsizdir. Tam yaşayışlı binadır. Buradan keçən mənzilin qonaq otağına. Burada mənzilin mətbəxi yerləşir. Mənzil Heydər Əliyev prospektinin kənarında yerləşir. Tam yaşayışlı binadır. Kupçalı mənzildir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olan nömrələ əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.